Bir müddət əvvəl rəngarəng verilişinin aparıcısı Zaur Nəboğlu ilə qalmaqal yaşayan Ellada Eyvazova MTV Azərbaycandakı işindən azad olunub. RTV olaya istinadən xəbər verir ki, bu barədə aparıcı özü məlumat verib. Ellada bildirib ki, səbəbsiz şəkildə onda görüşək verilişinin heyətindən çıxarılıb. Sözün düzü səbəbsiz oldu. Bu rəngarəng verilişi ilə olan qalmaqaldan sonra baş verdiyi üçün elə düşünmək olar. Amma əlimdə bir fakt yoxdur. Bu söhbət açılmadı. Heç bir səbəb bildirilmədi. Mənə deyildi ki, büdcə ilə bağlı problemimiz var. Ona görə də uzaqlaşdırıldım. Amma biz kanaldan aldığımız maaşla dolanmırıq. Səhnələrimizdən, reklamlarımızdan ödənişlər alırıq. Mən efirə maaşa görə yox, işimi sevdiyim üçün çıxıram. Aparıcılıq mənə ayrı cür zövq verir, deyə o bildirib. O bildirib ki, baş verənlər hər kəsin həyatına təsir göstərir. Efirdə boynuma atılan yalan və şər böhtan öz təsirini tapmalıydı. Bu, mənim həm şəxsi həyatıma təsir göstərir, həm də kariyerama. Sosial şəbəkə platformalarındakı satirik mövzularda videolarımın heç bir əks təsiri olmayıb. Lakin bu məsələnin səhəri işimdən uzaqlaşdırıldım. Hansı ki, maaş heç bir şəkildə səbəb ola bilməzdi. Mən də detallara girmədən uzaqlaşdım deyə aparıcı bildirib.